Kompromissiz eksteriyer, universal kuzov, güclü motor, inanılmaz keçim kabiliyeti və etibarlı demək olar ki, sınmayan konstruksiya. Əlbəttə, Jeep sahiblərini avtomobil seçərkən ilk növbədə məhz bu xarakteristikalar cəlb edir. Lakin sən demə belə seçim edərkən bundan da vacib məsələlər varmış. Jeep sürən insanların avtomobilə münasibəti şüuraltı səviyyədə fərqlidir. Onlar üçün avtomobil nəqliyyat vasitəsi deyil, dəmir atdır, etibarlı yol yoldaşıdır, sadiq dostdur. Dostlar şəhər yollarına istehza ilə baxır, sıldırım qayalara, keçilməz bataqlıqlara yollanmaq üçün fürsət axtarırlar. Yalnız macəra axtarışlarında, yalnız ekstremal şəraitlərdə onların hər ikisi azaddır, Jeep də, sahibi də. Təsadüfi deyil ki, bütün dünyada Jeep sahibləri qeyri-formal qurumlar, müxtəlif klublar yaratmağa meyillidirlər. Belə klublar vaxtaşırı olaraq birgə səyahətlər təşkil edir, xam təbiətlə ünsiyyətdən həzz alırlar. Belə səyahətlərin marşrutu adətən çətin, hətta təhlükəli yerlərdən salınır və bu da Jeep Wrangler-ın qanunlarından, Jeep oyununun qaydalarından irəli gəlir. Rəsmi Chrysler mərkəzinin dəstəyi ilə yaradılmış Jeep klub üzvləri demək olar ki, hər mövsümü maraqlı yürüşlərlə qeyd edirlər. Jeep turlar artıq ənənə hal alır. Sıraları getdikcə genişlənən klub bir-birinə maraqlı tədbirlərlə yadda qalır. Ötən həftə növbəti Jeep tur Quba rayonunun Xınalı kəndinə yönəlmişdi. Karvan əsasən əfsanəvi Jeep Wrangler və dünyada ən çox mükafatlarla təltif olunmuş off-roader Jeep Grand Cherokee-dən ibarət idi. Bu dəfəki Jeep turun özəllikləri ondan ibarət idi ki, iştirakçılar heç bir sivil atelin xidmətlərindən istifadə etməyərək açıq səma altında çadır düşərgəsi qurmağa üstünlük vermişdilər. Onlar təbiətə daha yaxın olmağa qərar almışdılar. Bu turun proqramında müxtəlif idman yarışmaları və əlbəttə ki, təcrübəli və sertifikatlı Jeep təlimatçıları müşahidəsi altında ekstremal marşrutların dəf edilməsi nəzərdə tutulmuşdu. Klub üzvləri Şahdağ və Qəbələdən sonra Quba dağlarını da fəth etməkdən qürur duydular. Növbəti Jeep turlarda görüşənə qədər. Jim Beam and John Wayne, us good old boys, we're all the same. With a big hell yeah.